وَأَنَّ الْمَسَاجِدَ لِلَّهِ فَلَا تَدْعُوا مَعَ اللَّهِ أَحَدًا. بسم الله الرحمن الرحيم، الحمد لله وحده والصلاة والسلام على من لا نبي بعد، أما بعد. Deməli biz Şeyx Fovzanın Hafizullah mühazirəsindən nəql olan Risaləni oxuyuruq. Deməli gəldik neçənci səhifə? 17-ci səhifəyə çatdıq. Və Şeyx Hafizullah fikir versəz, yəni təhlükəli məsələlərdə, ağır məsələlərdə ehtiyatlı olmağa, ümumiyyətlə hər bir məsələdə insan ehtiyatlı olmalıdır. Hər bir məsələdə. Xüsusən də dəvətdə, xüsusən də hökmdə. Çünki bunlar ağır məsələlər damısı. Və insan gəlir tələsməyə, dəqiqləşdirə, elmlə danışa. Bunlar mühümdür. Şeyx də burada indi mövzu təkfirdəndir. Və Şeyx Hafizullah deyir ki, mütləq bu elm üzərində olmalıdır və mütləq təsəbbüt lazımdır dəqiqləşdirmək. Elm yəni üzərində nə? Həm insan özü elmli olmalıdır, həm elmi olmalıdır o şəxs barədə. Həm elm olmalıdır şəxs barədə. Həmçinin də elmin olmalıdır təkfir barədə. Təkfir hələ belə deyil axı. Məsələn, biz görürük, alimlər deyəndə ki, kim belə eləsi kafirdir, kim belə eləsi kafirdir, kim belə eləsi kafirdir. O demək deyir ki, sən görsün kim ki belə eləyir, sən onu deyə bilməzsən. Nə üçün? Deyə bilməzsən, hə? Çünki o alimlərin orada o sözləri ümumidir. Amma sən görəndə, məsələn, müəyyən bir yerə, müəyyən bir şəxsə, o artıq xüsusidir. Yəni, ümumilə xüsusini ayırmaq lazımdır. Və bəziləri kim ki, məsələn, biraz ərəb dili öyrənib, gəyib Misirdə qalıb, məsələn, və ya başqa ölkədə, Qalandiyada məsələn və s. Ərəblərin yanında, məğribilərin yanında, zadda, əlcizalilərin yanında, məsələn, biraz fırlanıb, o keyf hal ölkə zadda öyrənib, məsələn, oxuyur, deyir ki, məsələn, gör, Şeyx Bin Baz dedi ki, kim beləcə kafirdir? Şeyx Rabi deyir, kim beləcə kafirdir? Sən deyirsən belə. Subhanallah. Yəni, bəli, mən də Şeyx Rabi kimi, Şeyx Bin Baz kimi deyirəm. Lakin müəyyənə gələndə, qardaş, dayan, fərq var. Bunlar hamısı nədəndir, qardaşlar? Birinci, kim bu məsələdən danışır, hökum və s. Birinci, elm olmalıdır. İkinci, o məsələ barədə elm olmalıdır. Geniş. Və üçüncü də, şəxs barədə elm olmalıdır. Yəni, mərifət olmalıdır ki, bu şəxs nə üçün? Niyə görə? Niyə görə bunlar lazımdır, qardaşlar? Ki, adillik olsun. Ki, zülüm eləyməsən heç kəsə. Heç kəsə haqqına girməyəsən. Ona görə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, kim bir qardaşına desə, ya kafir, ey kafir, əgər o kafir olmasa, o küfür onun özünə qayıdır. Çünki böyük günahdır. Yəni, çünki haqqına girir həmçinin. Mütləq, mütləq elm, mütləq tətəbbüt, dəqiqləşdirmək. Bu gün bu çatışmır. Ona görə kim ki elmlə danışsa, kim ki dəqiqləşdirəndən sonra danışsa, əlhamdülillah, ehtimal çoxdur ki, çox vaxt haqqı tutacaq, haqqı deyəcək, dəqiq deyəcək. Amma kim ki dəqiqləşdirmədən elmsiz danışacaq, çox vaxt xəta eləyəcək. Bu şey xülasə, yəni biz oxuduğumuzun, yəni bu xülasəsidir. Allahu ələm. Sonra şeyx deyir ki, rahiməhullah, hafizəllah, 17-ci səhifədə, tayyib, fəalə kullu mən vəqa fi şey min zəlik ən yətubə ilə Allah. Əgər kim belə bir şeyi nəsə düşübsə, birinci Allah tövbə eləsin. Və ən yəkuffə lisənəhu ən təkfir. Yəni, təkfir məsələləndə. Kim ki dəqiqləşdirmədən, kim ki elmsiz təkfirə girişibsə, şeyx deyir ki, tövbə elə. Və sonra deyir ki, və ən yəkuffə lisənəhu ən təkfiri. Və həmsinin də təkfirdən öz dilin qorusun. Və ən yətəalləm qablə ən yətəkəlləm.
və həmçinin də danışmamışdan qabaq öyrənsin. Və yəsəl əhlilə ilm, şeyx burada sən yolları göstərir. Öyrənmək, danışmamışdan qabaq və həmçinin sual, alimlərdən soruşmaq, bir dənə öyrənmək kifayət deyil. İndi bəzilərini deyil, xüsusən təkfirçilər. Oyun qardaş biri soruşur məndən, deyil, bir dənə təkfirçilə danışıram. Özür bil cəhil. Cahilliyin üzr məsələsi. Deyir ki, cahillik üzr deyil. Belə, mən deyirəm ki, bəs sən ona alimlərin sözlərini gətir. Alimlər, əhl-i sünnə demək olar 99, bəlkə də 100%-i. Demək olar. Necə Şeyx Sədi deyir ki, cahillik üzr görüb. Deyir, mən dedim ona. O deyir ki, bir sənin alimlər qoy qırağı. Allah Quranda belə deyir, qutardı. Alimlər qoy qırağı. Allahu Ekber. Sonra mən dedim, ha, bəs Quran özü deyir, alimlərdən soruş, bilənlərdən soruş, bilmədiyim şeyi danışma. Quran elmə necə qiymət verir? Alimlər necə qiymət verir? Onda onlar o ayələr nəşə oxumur o. Neçün bir hissəsini ayələrini götürür, bəzisən hissələrini qoyur. O özü əhli kitabın yoluna düşüb. Allah subhanahu aleyhi əhli kitabı vəsf eləyəndə deyir, onlar kitabın bəzi hissələrini götürərdilər, bəzi hissələrini yox, iman gətirərdilər, bəzilərini yox. Hə, ona görə insanlar siz qəribədir, yəni. Yəni, alimləri şəhnin alçaldırlar. Alimlərin müraciətə alçaldırlar, azaldırlar. Alimlərlə əlaqələri kəsirlər. Cürbəcür yollarla. Ona görə, qardaşlar, elm əhlinə bağlı olmaq lazımdır. Amma kör-köranı yox, elmlə. Aydındır. Və alimlərdən soruşmaq lazım, alimlərin yanında olmaq lazım. Nə üçün? Azmayasan. Dəyib. Və yəsəl əhlil ilm və yufəkkir fil əmr və yanzur fi hali şəxs. Həl hu mağzur? Yəni, şeyx deyir ki, həmçində birinci o öyrənsin, alimlərdən soruşsun, fikirləşsin, tələsməsin. Şəxsin halını bilsin. Qardaşlar, bunlar hamısı mühüm məsələlərdir ya. Şəxsin halını bilsin. Halını bilmədən sən necə hökm verəcəksən? Ona görə heç bir təkfir yoxdur ki, dərhal deyəsən. Bir baxma lazım halına. Çünki üzürlər var axı, üzürlər ola bilər. Şəx deyir ki, vayandur, fi hali şəxs. Şəxsin halını baxsın. Həl hu mağzur, av qayrı mağzur. Baxsın, üzürlüdür, yoxsa yox. Üzürlər var axı. O üzürlər qoyaq qırağı. Üzürlər, baxmaq lazım, o üzürlərdən var onda, yoxsa yoxdur. Ondan sonra yəni. Üzürlər varsa, hə. Üzürlər yoxdursa, hə. Fəl-umur təhtəcu ilə tafsil. Hə. Bu məsələlər təfsilata ehtiyacı var. Təfsilatı varmadan haqqı tuta bilməyəcəksən, təfsilatı varmadan başa düşməyəcəksən, aydındır, təfsilatı varmadan düzgün mövqə tutmayacaqsən. Və təhtəc ilə fiqh fiddin. Həmçinin fiqhə, yəni fəhmə, dində fəhmə ehtiyac var. Bu da, qardaşlar, fəhm mühümdür. Şeyx Rahimullah fəhmi gətirir. Dində fəhm. Adam var, oxuyub, başa düşməyib. Nə qədər belələ var? Və təhtəc ilə fiqhin fiddin. Və ləən təqtulə şəxsən mə ənəl qatl bi qeyri haqq cərimətun uzma əxaffə min ən təhkum aleyhi bil kufur. Deyir ki, məsələn, misal gətirir indi şeyx. Deyir ki, məsələn, küfürdən indi misal gətirirsən, hə? Çox gözəl şərhidir, lan şeyx. Yəni, misal gətirir küfürdən aşağı dərəcədə bir nə böyük günah. Deyir, fikir ver, məsələn. İnsan öldürməyə böyük bir cənimədir. Cinayətdir. Və küfürdən
aşağı mərtəbədədir. Lakin gör nə deyir. Və qatlil müminə amdan fihi'l vaid əş-şədid. Lakin buna baxmayaraq hələm küfrdən danışmır şeyx. Deyir, hələm bax, gör məsələn böyük günah barədə nə deyir Allah Taala? İnsan öldürmək. Haqsız yerə. Xüsusən mümini bilə-bilə gör Allah Taala necə onu şiddətli vəddər verir ona. Deyir ki Allah Taala, "Və men yaqtul müminən" kim bir mümini öldürsə, yəni haqsız yerə. Mutaammidən, haqsız yerə. Fəcəzəuhu, onun cəzası cəhənnəm, birinci. Xalidən fihə, ikinci. Yəni, əbədiyən qalacaq. Müvəqqəti yox. Təsəvvürlə. Və qadiballahu aleyh, üçüncü. Allahın hələm qəzəbi də ona gələcək. Və lə'nəhu, dördüncü. Allah Taala onu lənət deyir. Və əəddə ləhu əzəbən azimə. Beşinci. Allah Subhanahu Taala ona böyük bir əzab hazırlayıb. Təsəvvürlə, bu ələm təkfirdən yüngüldür. Gör, bəs təkfir nədir? Ona görə aqil insan, aqil insan bunu oturub biraz fikirləşsə, görəcək ki, yox, nə danışsın, belə təhlükəli məsələyə mən nüşkirmişəm. Amma o danışanlar var ha. Onlar nə fikirləşiblər, nə ağıl var, fikirləşir. Çünki ağıl yoxdur fikirləşməyə. Nə ağıl var, yəni aşağı səviyyədə ağıllardır. Ona görə çoxsu xəstədir. Çünki ağıldan kəmdirlər. Aqil insan olsaydı, belə məsələlərdə ehtiyatlı olardı. Təsəvvürlə, insan öldürmək böyük günahlardandır, cinayətlərdən. Lakin təkfir ondan da pisdir. Lakin gör, təkfirdən aşağı səviyyədə olan, mərtəbədə olan böyük günaha görə neçə vəd var. Beş cür, beş növ əzab. Hamısı da böyük günahlardır. Lakin, yəni böyük günahların nəticəsindədir. Bunlar gəlir. Gör necə şeyi cəm eləyib. Amma təkfir bundan da pisdir, qardaşlar. Təkfir bundan da pisdir. Namaz qılmamaq insan öldürməkdən də pisdir, böyük günahı. Ona görə burada həmçinin işarı var namaz qılmayanlara. Yəni, sual versələr ki, hansı daha böyük günahdır? Namaz qılmamaq, yoxsa adam öldürmək? Adam öldürmək barədə görünə gəldi. Cəhənnəm, əbədiyyən, Allahın qəzəbi, Allahın lənəti, Allahın dəhşətli əzabı. Təsəvvürlə. Yəni, əlbəttə indi insanların çoxsu olub üçün fikirləşəcəklər, əlbəttə adam öldürmək, namaz qılmamaq nədir ki? Belə böyük deyil. Yəni, onun gözündə namaz qılmamaq hələ böyük bir şey deyil. O başa düşməyib bunu. Amma bəli, qəribə gəlsə də o xüsusən hələ cahillərə namaz qılmamaq bundan daha böyükdür. Günahı. İnsan öldürməkdən. Təsəvvürlə. Ondan daha da dəhşətlisi təkfir. Təkfir də eynəndir. Ona görə biraz oturub şeyx deyir fikirləşməlidir. Biraz sonra adam fikirləşsə, deyənar deyir, mən hara girmişəm. Nə məsələ girmişəm. Sonra şeyx deyir, Hafizullah, hədi hürmatü dəm və hürmatü din əzəm fə qavnuka tuxricuhu minəd din və tuxricuhu minəl İsləm əşəddə min qatlihi indəlləh لو أخذت ماله كله وصادرته هذا حرام وصادرته هذا حرام قال صلى الله عليه وسلم إن دماءكم وأموالكم وأعراضكم عليكم حرام لو أخذت ماله كله ظلما وعدوانا فإن ذلك أخف من أن تحكم عليه بالكفر والردة وهو لا يستحق ذلك. Şeyx rahimehullah və Allah deyir ki, məsələn fikir verir şeyx, ona görə indi burada gətirir ki, qanın haram olması, yəni insanı ümumiyyətlə öldürmək haram olması, biri var insanı öldürmək öldürəsən, biri də var yəni insanı haram olması öldürməsinin, biri də var dində haramlıq.
Dində dinin məsələsi daha böyükdür. Bu, yəni, şəxsi gəlib, birini öldürürsən, amma bu, sən dindən çıxardırsan bu insanı. Bu, daha böyükdür. Ola bilər, öldürəsən, dindən çıxmayaq, qala. Yenə nəcət var bərzəxdə, axirətdə. Amma sən bunu dindən çıxardırsan, buna nəcət yoxdur. Yəni, qırırsan bütün hər şeyin. Bu dünyada da, bərzəxdə də, axirətdə də və əbədiyyən göndərirsən cəhənnəmə. Ona görə bu daha pisdir. Yəni, məsələnin daha ağır olmasında daha pisdir. İnsan öldürməkdən. Allahın adından elmsiz danışma. Elmsiz danışma necə misal da? Gətirmək olar bunu da. Allah subhanahu teala bir ayədə şirkdən sonra bunu gətirir. Allahın adından elmsiz danışmaq. Yəni, ayə, bu ayədə bir dənə görsədik ki, şirkdən də daha böyük günah var imiş. Allahın adından elmsiz danışmaq. Düzdə, ən böyük şirkdir. Lakin bu ayədə bu məsələni təhlükəli olmağın başa salmaq üçün insanlara şirkdən sonra gətirir ki, və ən təqulu aləllah mələ tə'ləmun. Allahın adından bilmədiyi şeyi danışırsan. Deyib. Yəni, ona görə şeyx deyir ki, yəni, insanı dindən çıxartmaq, insanı öldürməkdən daha şiddətlidir, daha ağırdır. Lakin bunu başa düşsələr də, qardaşlar, yəni, təkfirçilər xüsusən çoxsa cavandır, çoxsa avamdır. Heç Quran-Kərim oxuyamır çoxsa. Azıblar, azdırıblar. Səhv də özlərindədir. Gevlək kimə gəldi qulaq asıblar. Aydındır, şəriəti nəzər almayıblar. Ola bilər, şəriəti nəzər almamaqdır o. Alimlərdən uzaq düşüblər. Taxsir özlərindədir. Kim azır, taxsir özündədir. Ha, ona görə, qardaşlar, baxmayaraq şeyx deyir ki, Hafizullah, insan öldürmək, cinayət eləmək, o da böyük günahlardandır. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurub ki, sizin mallarınız, qanlarınız, namuslarınız bir-birizə haramdır. Ona görə şeyx deyir ki, buna baxmayaraq, əgər bütün malın götürsün, zülümlə və düşmənçiliklə bütün malın birindən götürsün, yenə təkfir eləmək ondan ağırdır. Fikir verdin, qardaşlar, yəni bu sadəcə nədir? Şeyxin sözün başa düşməyin. Və salam, burada işin yoxdur. Və sonra şeyx deyir ki, Hafizəllah, və ələmə ənəkə idə həkəmtə alə şəxs bir riddə ov bil kufur او قلت يا كافر يا عدو الله يا منافق وهو لا يستحق هذا فإن كلامك يرجع عليك كما جاء في الحديث من قال لأخيه يا كافر يا أو يا منافق أو يا خبيث أو يا عدو الله وهو ليس كذلك إلا حار عليه مسلم رواية لي يعني شيخ حفظه الله Ona görə deyir ki, bilginlə, əgər sən bir şəxsə mürtəd hökmü və ya təkfir hökmü verirsənsə, desən ki, məsələn, ey kafir, ya Allahın düşməni, ya münafiq və əgər o, onlardan olmasa, o söz sən qayıdır. Necə hədisdə gəlib? Şeyx gətirir misal, deyir Peyğəmbər sallallahu aleyhi ve sellem, kim bir qardaşdan desə ki, ey kafir, ey münafiq və ya ey xəbis, ey və ya ey Allahın düşməni və əgər onlardan olmasa, o söz adama qayıdır, özünə deyən adama. Ey, ənə ismə hədəl kələm əl-qabih, yərcü iləl-qail və lə yərcü iləl-məqul fiyhi idə kənə lə yəstəhiq dəlik. Fəəntə innəmə təcənni alə nəfsik, fəttəqullah, əyyuhəl-muslim, واحفظ لسانك ولا تحكم بالكفر على من لا يستحق الكفر ولا تتسرع في الأمر وراجع أهل العلم والبصيرة في هذا الأمر قبل أن تصدر الحكم على أحد بالكفر ممن ظاهره الإسلام Ona görə ki, zahirən İslamdır, şeyx deyir ki, tələsmə, qayıt elm əhlinə, hökum verməmişdən qabaq elm əhlinə qayıt, tələsmə,
dilini qoru, Allahdan qorx, nəfsini qoru, ehtiyatlı ol. Və şeyx bunu tövsiyə edir bizə, şeyx Fovzan. Ona görə bu kitab, bu risalə, şeyxin bu mühadirəsi mühümdir. Şeyx təkfirdə gözəl şəhər təfsilat verir. Fikir versən. Və burada çoxsuna cavab var, qardaşlar. Çoxsuna. Həddadilərə, nə bilim, təkfirçilərin bütün növlərinə. Burada deyənaq. İnşallah, neçədə qaldı? 20-ci səhifədə. Hə. Allah subhanahu bizə işi faydalarından etsin. Və səlamu aleykum. Və rəhmətullahi və bərəkətun.